ML 164 qozda qolov oyununu sökmüşük. Yəni C-ellərdə, bir də bəzi ML-lərdə, BMW-lərdə də olur bu hal. Yəni videolarımızın çoxunda da demişik. Bu Çervyakın korpus hissəsində olan yentini. Munda da göstərəcəm görünüş içərisini. Kəsintilər görsüz 4 dənə kəsintisi var. Düzdür, hal-hazırda biraz qatma qarşılılılı budur. Bir dənə də emeli söküb göndədiliblər. Baş olsun, indi sizə göstərəcəm. Bu söküm gəlinən, yəni ki, vaxtı-vaxtına yağı dəyişdirilib bunu. Baş olsun, sanikləri qoyub deyə yağ buraxmağa başlayıb. İndi zəmanətlə bunu yığacağıq. Görürsüz? Çəlsində prosta iz düşüb. Yüngül qatları görürsüz. Bu yəni işləməyə qabiliyyəti var. Amma biz özümüz burada söktüyümüz emelin isə yağı qaralmışdır və nasosu sıradan çıxadır, çünki sıtruşq olur, qıntılar olur içərisində. Və görürsüz, çeləqin korpus hissəsində yeyintilər var. Bu yeyintilərin əmələ gəlməsinin səbəbi də yağı vaxtı-vaxtına dəyişdirməmək və yağın qlavoy yağı axıdanda vaxtında istəyə müraciət olunmur, yağın udivini aşağı düşür və Sürtünmə düzgün getmədiyinə görə bu günkü gün belə yeyintilər əmələ gəlir. Bu maşımızın da lavoy təmir oluncə, hər iki ML-nin lavoyu zəmanətlə təmir oluncə